Hər hansı bir insan hər dəfə siqaretdən istifadə etdikdə zəhərli qazlar ağciyərə, sonra qan dövranına keçir. Daha sonra isə bədənin hər bir orqanına yayılır. Bəs siqaret nədir? Siqaret tütün yarpaqlarından hazırlanır. Nikotin və bir sıra digər birləşmələri özündə ehtiva edir. Tütün siqaret çubuqlarına doldurulur və sonra yandırılır. Siqaretin içindəki bu birləşmələr də yanmağa başlayır. Nəticədə bir çox Zərərli qazlar və təhlükəli kimyəvi maddələr sərbəst buraxılır. Siqaretin tərkibində xərçəngə səbəb olan 40-dan çox maddə vardır. Bir şəxs siqaret yandırdıqda ondan ayrılan zərərli maddələr insanların bədənində xərçəngə səbəb ola bilirlər. Siqaret tüstüsündə zəhərli qazlar, karbon monoksid və azot oksidi vardır. Bununla yanaşı, siqaretdə həm də xərçəngə səbəb olan radioaktiv hissəciklərin miqdarı da çoxdur. Nikotin tütündə asıllıq yaradan bir kimyəvi maddədir. Tütün tüstüsünü nəfəs aldıqdan sonra nikotin xoşa gəlməz bir hissə səbəb olur və beynin qan axını ilə axır. Həmin insanların beyni dəfələrlə nikotinə məruz qaldıqda həssaslaşır və yalnız normal hiss etmək üçün getdikcə daha çox nikotinə can atır. Siqaret çəkən insanlar ümumiyyətlə siqaret çəkməyənlərdən daha gənc yaşda ölüb. Əslində Amerika Birləşmiş Ştatlarında hər 5 ölüm hadisəsindən biri siqaretlə əlaqədardır. Siqaret çəksəniz çoxlu sağlamlıq problemləriniz ortaya çıxacaqdır. Sağlamlığınızı çox təhlkiyəyə atacaqsınız. Ürək xəstəliyi, infarkt, ağciyər xərçəngi, xroniki ağciyər xəstəlikləri və s. sizi ölümə aparacaqdır. Siqaret çəkmək təkcə sizə deyil, həm də ətrafınızdakı insanlara da zərər verə bilər. Heç kimin bunu etməyə haqqı yoxdur. Siqaret rektamar xəstəliklərinə səbəb olur. Nikotin adrenal bezlərdən axdıqca qan təzyiqini yüksəldən bir hormon olan epinefrin hormonu ifraz edilir. Bunun əlavə nikotin və karbon monoksid damarlarda daxili divar astarını zədələyə bilirlər. Həmçinin damarlarda yağ təbəqəsi toplaya bilirlər. Nəticədə damarlar daralır və tıxanır. Nəticədə qan damarlardan daha az sürətlə axır. Qan damarlardan çox axır və nəticədə ateroskleroz xəstəliyi əmələ gəlir. Ateroskleroz qan damarlarının xroniki xəstəliyidir. Bu xəstəliyin əsas xüsusiyyəti pis xolesterinin daxili divarlarında yığılması və damarların daha qalınlaşması və elastikliyin itirməsi xəstəliyidir. Damarlar yağ və kiraclaşmada qalınlaşırlar, elastikliyini itirirlər, sıxılırlar və bunun nəticəsi olaraq orqanlarda qan çatışmazlığı yaradırlar. Nəticədə damarlar tutulur. Qanın laxtalanması müşahidə olunduğunda tromboza meylilik yaranır və orqanlarda zədələnmə yaranır. Arteroskleroz ölümlə nəticələnən təhlükəli xəstəliklərdən sayılır. Əksər hallarda ürəyin, beynin, ayaqların qan dövranında problem yarandığı üzə çıxır. Yəni son mərhələdə atroskleroz diaqnozu qoyulur. Siqaret çəkmək aortanın ventral arteriyasının anevrizmasına, yəni genişlənməsinə səbəb ola bilər. Nəticədə aortanın şişməsi və ya zəifliyi baş verir. Siqaret ağciyərlərinizin iki əsas hissəsini məhv edir. Hər nəfəsdə hava traxeydən hava borusuna daxil olur. Ağciyərlərə bronxial borulardan daxil olur. Sonra hava minlərlə kiçik hava alveollarına gedir havadan oksigen qan dövranına keçdikcə, tülantlardan çıxan karbon qazı qan axınından çıxır. Bronxial borularımızda ağciyərimizdəki zərərli maddələri kənaralaştırmaq üçün tıxda tipciklərlə bənzər vəzlər vardır. Siqaret tüstüsü isə bronxial astarı qıcıqlandırır. Nəticədə ödəmin, yəni şişmənin yaranmasına səbəb olur. Siqaret tüstüsü bu tıxciyə bənzər vəzlərin hərəkətinin yavaşıdır. Bu da tüstünün və çirli maddələrin ağciyərinizdə yığılmasına səbəb olur oxuya gedən zaman tükürək bənzər vəzilər yenidən salmağa başlayır və ağciyərdəki zərərli maddələri kənara atmağa çalışır. Oyandığımız zaman isə bədən təkrar təcrər öskürərək bu maddələri atmağa çalışır. Siqaret çəkən insan öskürək problemləri yaşayır, çünki bronxit zamanla inkişaf edir. Pelikli kəçkəyə bənzər vəziyyəti dayandırır. Hava yollarınız yaralarla və tutuntu maddələrlə tıxanır, nəfəs almaq çətinləşir. Ağciyərlər digər xəstələrə daha çox həssas olurlar. Zigrit sistemi hava yollarımıza zərər verir. Qanda oksigen və karbon dioksidin vaxtiləsin çətinləşdirir. Zamanla oksigen daha az miqdarda qana daxil olur. Bu da anfizem xəstəliyinə səbəb olur. Bu zaman siz oksigen borusu taxmalı olursunuz. Nəfəs almaq üçün burununuzun altına xüsusi aparat yerləşdirin. Daha sağlam insanlar və daha sağlam bir gələcək üçün siqaretə yox deyiləm.